İddialı bir grupa düştük. Birbaşa göründü ki her bir komandanın çok büyük şansı olacak ve her bir komanda çok iddialı olacak. Freiburg, Nant, bunlar ilk beşlik ülkelerinin iki komandası ve Olympiakos bütün iller boyu hemşe çok iddialı olup rəqiblərlə yaxın günlərdə yaxından tanış olacağıq və maksimum çalışacağıq ki, rəqibləri yaxından tanıyaq və hər bir rəqibə qarşı düzgün hazırlaşmağa və həmişə dediyim kimi, əgər bizim şansımız varsa hər bir rəqib üzərində yaxşı nəticə əldə etməyə, bundan biz maksimum istifadə edəcəyik. Xeyirlisi inşallah qarşıda bizi çox inanıram ki, maraqlı oyunlar gözləyir və maraqlı rəqiblərə qarşı, maraqlı fərqli oyun sisteminə qarşı, hansı ki, hər bir rəqibin öz oyun üslubu var və bunlara qarşı inanıram ki, futbolçularımla birlikdə yaxşı oyun göstərmək üçün ən yaxşısını eləyəcəyik.